Assalamu alaykum, barlıq roman alğıcı dostlar. Biz Misir yazğıcısı Eksan Abduquddus yazğan Jigit degen şundaq bolsa degen romanını oquşdan davamlaşdırıwatmız. Aldıñkı qısımda İbrahimni qaçırıw etmekçi boğanlığı, amma o planın amalga aşmağa yerlerini oqıp ötkäydik. Emdi davamını oquymız. İbrahim bununğa qayıl boldı, amma onun hareket qılğısı kelätti. O hergiz ömür boyu çaşkanğa oqşaş müküp yürüp kün ötküzelmeydi de. Onlar bir plan üstte arısaldı bulup, bir pikirge kilelmey turgan bir çağda Muhit bilen Abdul Hamdi'nin kolga ilinip azap çekivat kalıqı. O ikisinin her xil qiyin qıstaqlarga berdaşlıq berip, hiç nersini ixrar kılmıqalıqını anlaştı. İbrahim özünü bisval alma ilişip kılışqa taslı kaldı. İbrahim ilgiri nurgun savaqdaşlarının qolğa ilinip cazağa tartılğanlığını körgen. Amma onlar siyasi hərəkətlər bilen çoğulandığan oquşlar bolğaşqa, onlar da qolğa iliniş, cazalanışqa nisbətən tayyarlıq bar idi. Amma Muhit siyasi hərəkətlərə qatnaşmaydığan tamaşibin qatardakı adam idi. Demək, xalq degen şu. Xalq İbrahimnin yanında onu edib qiynalmaqda. Muhitni oylığanda İbrahimnin xalqqa muhabbeti aşdı. O xalqqa cavab qaytırışı lazım. O Muhitqa, Nevalğa, Zahir Bohayğa, Tahiye Momayğa, onların ümidini yerge qoymağalıqını, onların özünü dəb tartqan azablarını unutup qalmağalıqını ispatlaşı gerek. Şunun bilen İbrahim, mən qaçqun deydiğen hissiyatını qutuldu. O Fethi Məlicinin pikirge qoşulmasın, əgər sən mən bilen billi hərəkət qilishni xalımısan. Özüm yalğız hərəkət qilimən dəb təhdid silividi, Fethi gibi də çın turalmidi. Şukini keçisi Abbasiya hərbi qazarmısının yanında onlar bir əngiliyə əskirini öldürüb etdi. İbrahim bununla qanaətlənmidi, onun qəzbi bisilmidi. İbrahim hökumətdən bu işini gezitkə basmaydı qalığını. Saxçılar bunun siyasi xarakterlik adam öldürüş işgəlliyini bilib dursumu, bunu bulançılar öldürgən dəb doklat qıldıqalığını obdan belətdi. Belki saxçılar bu işini İbrahim'nin kılgalığını bilişi mümkün. Çünkü bunun da mı İbrahim aldığı bir neç qıtımlıq adam öldürüşte işletken usul ve şekil bilen iş görgeydi. İbrahim bir neçə əngeli əskerini öldürüşten hiç nersiye dal bulanmaylığını oylab kaldı. O çoğun bir işini, yani bir əngeliye əskerini, əngeliye qalçısı bolğan bir vəzirini öldürüşten çoğun işini kılış gerek. İbrahim şunu tunup yetti ki, Angliyalıklar Misir'ni besiviliş, Misir'a hükümranlık kılıçta əskerlerine, bir işki ya ki 8-10 qalçılara emez, asasıqı bir yürüş tüzümge, hükümranlık tüzümüge tayinudu. Bu tüzüm yukarıda padişahdan tartıp, işki kabinet ve parlamentini monopol kılvalgan feodal sınıfıda merkezlik ibadilindu. Misir'ni Angliya alvastilerden, onun qalçılardan, zulmettin, eksploatasiyadın, namratlıqtın, umam dəbağdəklərdin qutulduruş, azad qiliş, Muhit, Zahir Əbbəndi, Təhiyyə Momay və başqa ax yoğun adamlarını qutulduruş. Özünün xatırcam ailə qurub, nəval bilən billə yaşaşdək şehrin xiyalını əməliyə aşırış üçün çoxun bu tüzümünü ağdırıb taşlaş gerek. Şulani xiyaldan ötküzgən İbrahim, əzəldən oylab baxmağan şünçilik addi həqiqətini tapqandak heyran qaldı. Bıraq, qandaq qılış gerek. Bu tüzümünü qandaq ağdurduğan gəb. Əgər onun ətrafıda 200 nəfər can tikib ilişidiğan qurallıq jigit buluduğan bolsa, İbrahim hakimiyyəti tartıvalğan bolatdı. Bu çağda aldı bilən radio istansını işğal qılıb, andın baş vəzirini ordusuna qorşuvalatdı. Siyasi saxçılarının başlıqlarını qolğa alatdı. Hakimiyyətini tartibiliş işi məğlub bolğan təqdirdimu, bu qurallıq inqilab bütün Misirini zilzilgə kəltürüb xalqını uyğutatdı. O 200 nəfər qurallıq yaşını qandaq yığıdı. Bununğa əval özü işindiğan 5 nəfər adamını təşkilləş, onların hər qaysısı özleri işindiğan 5 adamını bir qrupa qılıb təşkilləşi kerek. İbrahim təşkil məhci bolğan 200 adamın çırayını köz aldığı kəltürüb baxdı. Ulanın arısında universitetdeki savaqdaşlarını, Aleksandriyadaki Abdul Əzizni, o tuncu qidim adam öldürüşki manğanda pul ilişqa unumğan kira maşinisi şubırını, əyni qəsiri doktorxansını qeçib çıqqanda özünü körməsi salgan doktorunu körgəndək boldu.
İşqilib, u hayatıda uçuratkan cimiki çıraylarını körgendek boldi. Ular rətlik tizilib, onun hükümrallıq tüzümünü ağdırıb etişke buyruq kılışını kütüvatkandek bilinib getdi. Ularını qanda qurallandırdığa iş. Qural setilişqa köp pul getudu. Bu pulni puldar ağınları yardım kıldı. O planını etmastırla ulardan yardım aludu. İbrahim dərhal işqi kirişməkçi boldu da, ədsi ətdiyənilə Fəthi bilən Abdullah Şöhrətini rəqbətləndirib, onlarının özlərigə bu planını etquzdi. Bir neç gündən kini Fəthi Məlici 5 kişilik bir qrupa təşkil qıldı. İbrahim öydən çıxmışsımı, burun qıdək zərikməkdən boldu. O planı üstədə oylanıb, onu işqa aşırış istikidə çoğdək yanatdı. Bıraq, Fəthi təşkil qılğan qrupa bəkmu asda hərəkət qıldı. Bunu görüb İbrahim yeni oyuqbatdı. Planıdın qumalınıb təkrar mülahizə arqılıq axırı yeni bir həqiqətini bilib aldı. İbrahim, kən ammivi asas bolmayı, cuşqun pidakarana ruhqa iqə inqilabi bazını arqa tərək qılmayı durub, 200 nəpər sadıq qurallıq yaşını təşkil yelməydağlıqını his qıldı. 200 yaş bilalla inqilab ilib barğılı bolmaydı. Amma ular inqilabda məlum rol oynaydı. Ular qetib qalğan soğuk yerdə əməz, bəlki qaynam taşqılıq inqilabi ziminda pəyda buludu. Çünün üçün aldı bilən kən ziminda inqilab buluşi, xəliqnin qəzəb nəpirti pələkkə yetkən buluşi, inqilab oti həmmə yerdə laul dişi, işçilar, sodigərlər, xizmətçilər, oquqçılara inqilabi ruh buluşi, barlıq təşkilat, kollektiv hərəkətkə kilişi kerek. Şundaq bolğanda andın 200 nəpər qurallıq yaşını təşkilək, hökümrallıq tüzümünü ağdırvətkili buludu. Ondaqda İbrahim aldı bilən inqilab urğunu çeçişi, hər xil təşkilat, kollektivlərini hərəkətləndirib, milli məsələni götürüb çıxışı, şərtnamələrini bikar qılışı, əskər çəkindiriş, xiyanət, çirikləşiş, ziyankəşlik qılış, bürokratlıq, cəhangırlarının qılçısı, qatarlıq, barlıq məsələlərini oturuğa çıxırıb, xəliq amısını bu həqdə sözləyidəğən qılış. Onlarının səviyyəsini östürüş lazım. İbrahim bu işlərini özü yalğız qılıb getəlməkəşkə, inqilabi təşkilatlar doğrusudaki xəbərlərə diqqət qılışqa başladı. O, burunmu, məxbi inqilabi təşkilatlarının köplüğünü, armiya işçidimu, ər qaysi təbiqə xəliqləri işçidimu, bir qısım təşkilatlar barlığını belətdi. Şuna İbrahim Fəthi bilən Abdullahını əvətib, imkan qədər bu təşkilatlar bilən ala qılışıb, onlarını birləşdiriş niyyətiyə gəldi. Şunun bilən o məxbi təşviq vərəqlərinin və kitabçılarının mühimliqiga, ilğar gizli jurnallardan və siyasi krizistin paydınışının mühim əhmiyyətiyə işinişkə başladı. İbrahim bularını hez qılğan bolsumu, əmma özünün qaranğı öydən çıxalmay, qaçqın halətdə çüşüb qalğanlıqıdın, könlü bir qısmına bulub getdi. Bundaq turmuşqa çidimay bək azaplandı. Bu hərəkətlərdə o qandaq rol oynaydı. O, məxbi təşkilatlar bilən alaqlı işgə baralmısa, namayışlarqa qatnışı almısa, təşviq və rəqisi yezib tarqıdalmısa, savaqdaşları kişilər bilən körüşüb, ulanın qəzəb nəbirtini ulğaydıb, ularını inqilab qılışqa rıqbətləndürəlmisə, qandaxımı əmli rol oynab, vətini üçün xizmət qılalaydı. İbrahim azablanıb özünü əmdi tügəbdi mən, heç qandaq ümid qalmabdı, dəb oyledi. Çünki, qaç qundək yaşaşını, xalımığını bilən, onunğa qeçib yürməkdən başqa amal yox də. Əgər o özünü məlum qılışını, darğa esilişini xalımısa, onunğa qalğan birdən bir yol özünü öldürviliş idi. Əmma o zəyib adəmlərdə özünü öldürvilişini xalım etdi. Onun birər vətənpərvəlik hərəkət qılğısı, şu arqılıq, keyinkilərgə, barlıq yaşlarğa ülgə yaratqısı kilətdi. Hayat mamat bilən hesablaşma etdi. Ona ən köngül bölüdüğünü Rauruz inqilab qılış. Muşi inqilabdın tuncu oqı buluşla idi. Tuncu oq etilğan haman top zəmbərəklər tən gümbürləydi də. O tuncu oqum kişilərini oyğazsa, onların közünü roşəlləşdirsə, qızıllıqını urğuzsa, deydi. Xəliqqə bir adəmnin vətən üçün qançılık dərəcədə qurban verələydiğalığını bildirişini xalaydı. Əlbəttə, o bir qıtımlıq hərəkət belalla toxtab qalmaydı. O, heç nərsə bilən hesablaşmay, ya inqilabını qozğaşqa, ya inqilab üçün qurban buluş niyyətiyə kəlgə idi.
o qızıl qınım bilen inqilab bayrağını boyusam, kişiler qan dağlarımını dəssəb alğı bassa, dekdi. Mana bu İbrahim'nin Fethi Məlici, Nəval bilen körüşüb qaytıb kelgen çağdaki axırqı qararı idi. O səbdaşlarını özü bilen billə can tikib ilişqa hərkətləndiriş məqsədə Fethiyə, mən saxçıqa özümünü məlum qılay, davatımən dedi. Bu nitindin yan, dedi Fethi onunğa əyibligən nəzərdə qarab. Şünç işlarını axırsının saxçıqa özünü məlum qılışın üçün qılmıdıq. İbrahim közlerimdən kolumdikini bilib qalmışsın digəndək ağınısın közünü qaçırdı və. Ondaq bolsa mən çaşqandak ömür boyu müküb yürüməm mu? Dedi. Nimişqa müküb yürüydikən sən? Dedi Abdullah Şöhrət. Mühmüsən qanda qılısən? Sən yıqında öldürgən əngiliyə əskirinin qınitliği qatqını yox. Hə, nim bobdu? Mən aran bir əngiliyə əskirini öldürdüm. Onlardan onu öldürsəm mu? Qancılık iş həl bulub gitər? Dedi İbrahim. Rastını etkanda əsli humam dəklərini öldürsək obdan bulatdı. Bu dövlətdə hükümranlı qılvatqalar şular. Ün qatdi fəddi. Əgər biz humamını öldürvəssək, ornığa onundumu yamarığı çıxıdı. Əmdi tapanç işlətməyli, onun rolu yox. Dedi İbrahim bişinim götürmək durub. Ondaqda onlarını kaltak bile uğramdıq? Əyrən bulub sordu Abdullah Şöhrət. Həmmedin yaxşısı nəmə? Hə bildim. Çoğun bir hərkət, partlatqış xarakterlik hərkət, dedi Fethi. Fethi İbrahim'nin ilhamından çağrı tipişqa çevər bulğaşqa. Məsələn, bomba, partlatqış dora bilən iş görsək demsən, dedi. İbrahim Fethi'nin əqləgə apırın oqu deyivə. Amma biz partlatqış doranı nədən tapımız, dedi. Onunqa çox məsəl yox, amma biz onu nimi kişiltimiz, dedi Fethi ciddi halda. Sən amal qılıb nərsin tap. Bir gəp bular, dedi İbrahim. Fethi adətdə İbrahimdən gəp qoçulmaydı. Şuna orundan turub. Mən o nimilərin tapqanda sən bilən körüşək, dedi. Fethi bilən Abdullah Şöhrətmin çıxıb gətdi. Qaranğı öydə İbrahim yalğız qaldı. İki gün ötüb gətdi. Bu iki günü İbrahim nəhayət tinic ötküzdi. Yəni, onu hayacanğa salıdığan, təşvişləndirdiğan iş bolmadı. Mən qaçqınqı deydiğən hissiyatı bu bulmadı. O öz təqdirini düşəngən, bu uzun müddətli kəskin cəngdə özünün rolunu bəlgələb, inqilabdan tüncə oqu buluşqa, ta ki inqilab qəlibə qılğıca kürəş qılışqa bəl bağlıqa idi. O ölüşki razı idi ki, inqilabdan qəlbəgə eriştürmək qoymaydı. Çünki o inqilab bütün Misrinin inqilabi, xəliqnin inqilabi idi. Bu mudihiş küllərdə İbrahim saqqal burutunu almadı. Şuna o özgən saqqal burutu tatırağı çırayı bilən ağırıq adəmgələ oxşişib qalğa idi. İbrahim təmkillik bilən inqilab qılış planı, hərkətini, nədən başlaş doğruluq köp oylandı. O əmdi özünü öldürvelişini xiyalığı gəltürməkdi. Ümitsizlənməkdi, qəzəblənməkdi. Əksicə qında qılıb Misırda inqilab yalqınını lavul dibitişdək yeni bir kəşbiyyat üstüdə təcrübə qılmaqçı bulvatqanda qaladdı. Bunu o qəlibigə işənç bağlıqan alimdək əstaydılılıq bilən tətqiq qılmaqda idi. O ümit var, xuddi qəlibə xoş xəvrini anlıqandək, yoruqluqni körgəndək hissiyyatda idi. Yoruqluq yıraqdın, onun qəlibidin, idiyisidin çıxvatatdı. Onun kalısı da ömrüdeki cimiki obrazlar bir-birləb gəvdilinişkə başıldı. Onlarga İbrahim mehri muhabbet bilen nəzər taşlağandək, çırayda şatlıq təbəssümü oynağandək boldı. O çoğun bolğan Munirə rayondaki ailesini köz aldığa kəltürdü. Közlüyə apısı göründü. O apısını acayip bək yaxşı görətdi. Apısımı onunla şu qədər amıraq idi. İbrahim özüdün, apamını rəncidib qoyğandı mən mu? Onunğa nurğun azab salğandı mən hə, deyib sordu. Yaq, apısı onu düşündü. Oğlunu obdan bilidu. O apısının barlıq güzəl pəzilətlərigə, qeysər, cimğur, iğir bisıqlığa varislik qıldı. Apısı əgərdə ər bulub qalğan bolsa idi, alıqacan bir rəhbər bulub yetişkən, ya ki bulmasa alayda tökbülərini yaratqan bulatdı. Apısı oğlu bilən pəxirlündü.
апсы қанчылық юшырсын, оғылыны өзін тұтып ешқа әр қанча ағақландырсын, Ибрахим апсының көздердің пәқірін ұватқалықыны, оғылының қақырмалық іштердің мәғрурын ұватқалықыны көрәтті. О қолғы үлінған күні апсының мәңізді яш, чырайда күлімсірәшіні көрген. Асалықча ипадленмейдіған бұл қайсар тәбәссімдің апсының чырайы нұрылынып кеткейді. Әне дадысы. Оның көзге дадысы көріневеді, чырайы бүлекче ішіліп кетті. Оның дадысы қаттық интисамчан, қайды юсулық адам. Қызметті әстайдыл, өйді қайды юсулық бұл ішін тәкітлейді. О, оғылының әркетлерін таптын чыққалық деп қарғашқа қапа болады. Оғылым таптын чыққашқыла түрмеге кірді деп ойлайды. Әмма оғылдың мәғұрылын адды. Оғылының әркетлердің наразы болсымы, еніла пәқірін әдді. Әтті дада бала қаттық таққалышып қалған чағылырдымы, Ибрахим дадысыдегі бір қыл пәқірінішіні сезетті. Ибрахим күліп кетті. Дадысы оның қанун ілімі бұйыча бақлауырлық ұнуаны елішіні үміт қылатты. Оғылыны Содия, бәзді вәзір қияпытыда тәсәуір қылатты. Әмма Ибрахимның Содия, вәзірімі әмәз, бәлкі олардың үстін адам болғысы бар еді. У Содия вәзір дегенлер адеттікі адамларға оқшаш, аман бір күні үліп кетіду. Кішілер бі оларды ұнтуйду, деп ойлайтты. Өзінің қақырмаларча құрбан болышыны, кішілер қалбіде мәңгі хайат тұрышыны, дадысыға ұнтылмас қатыра қалдырышыны, шу арқылық дадысының көңіліні қош қылып, оны кішілер алдыда пәқірініп үрідіған қылышыны арзу қылатты. Әр қыл образлар бір-бірлеп оның көз алдыдан өтті. О, отыра мәктәп, университетке сабақдаштарын яхшы көретті. Оларымы Ибрахимны яхшы көретті. Ибрахим хазыр оларның мехри мухабетіні көрватқандек, оларыны құлу білен тұтуатқандек болды. Дәл мұшу мехри мухаббет Ибрахимға еңілмес күч бәхіш әткен. Оны мүшкіллік вә қиым қатарларын еңіп күреш қылыш имканетіге иге қылға иди. Ибрахим шу дос бұрайларларының арысыда яшығалық үшін өзіні сақчы, өкімет вә әңгілі алвастылардың күшлік ес қылатты. Шулар болғашқыла Ибрахим өздеке қорқынышлық, ач көздік, зәйіптікті еңіп, қайсар, жасареттік болға еді. О, достылырының әмісіні бір-бірләп көргендек, әтті ұнтылып кеткен чырайларымы көргендек болды. Олар білен бірлікті қылған көрешлеріні, әйіні чағдеке қызық ішларыны әсліді. Әсілімілердің өзгіріші білен, оның чырайда бәзді тәбәссім, бәзді күлке, бәзді әйіпләш аламеті пейда болды. Ибрахим пүткіл вәтенпәрвәрлік пааліетлеріні, яғни қатнашқан намайыш, еліп барған әрби әрекет, түрмел өткізген күллер вә сорақларды қиялыдын өткізді. Оның көз алдыға Хуман бәй, капитан дәбағ вә тәптіш әмәлдарлардың чырайы келді. Андын о яна әйне қасыры доктор ханысыны өткізген күллеріні вә қечіп чыққан күнні әсіді. Оның қиялы мұхитлардың үйігі ұлашқанда есиятты долқыл еді. Әне, юзі юмылақ, көзейнәклік, пақарғына мұхит захир әппенді. Тәхие Момай, Самия, Абдул Хәмділер. О, Невалдың өзін тартты, Невалдың қорқты. О, еңі планы ижыра қылышқа, Невалды башқа әр қандық адам үшін өзіні құрбан қылышқа тәйяр еді. О, Невал үшін яшашын қалайтты, чүнкі оның құрбан болышы Невал үшчілі болмағашқа, оның үлімі үшін Невалмы нағайды зор бәдәл төліші тұрған кеп. Ибрахим қорқынчақлардың әмес. Шундақтым хазыр о бүтін ғайрат шижаетіні жығып, барлық шәхси ой қиялларыны қалыстын нері қылып, бәлгіленген планыны ижыра қылышы лазым еді. Ибрахим Невалны ойлымай деген сәрі, о көз алдыдың задылы кәтмейді. Оның өзге ішік ішіп бергендікі қияпті, отлық шәхла көздері, алмедек мәңзі, индиян қызларынкіде қызғуч терісі, өйде өзге йол бошатқалдері, наштылық көтіріп кіргендікі тұрқи көзіге көрініп, көздері Невалның көзі білен ұшчыршып қалғандек білінді. Илгірі Невал оныңы қарап күлім сіргенде, Ибрахимның юрігі ұқтиярсіз ойнап кететті. Ибрахим әмді бұрынғыдек Невал білен айлы құрыш шерін чүйдің хозырланмайды. О, реаллық үзденген. Шерін чүйдің ордыны алған бұ реаллық, чүшке қарғанда текімі күшлік.
yalqınlıq muhabbət idi. İbrahim Nəvalını süyüdü. Bu muhabbətdən bəxtiyarlıq hiss qılıdı. Heç qanda xam xiyallarda bolmaydı. Amma muhabbət müşündaq bulamdıqandı. Ümiddin mü küçük bulamdıqandı əmdi. Bunisi İbrahim qınaməlum idi. Bıraq şu tapda muhabbeti onu azablamaydı. Onu başqa tələbi mü yox idi. İbrahim pəncirləri him etilgən qaranğı öydə olturub, xiyallar qaynımığa qərıq bolğa idi. Qulubnun tuyuqsız içilgən avazi onu isi gəldirdi. Öyə, aldıda Fethi Məlici, arqıdan Abdullah Şöhrət kirib gəldi. Hə, əmdə obdan boldi, dəb xoşal halda sözləb getdi Fethi. Tünügün Aleksandriyadan Abdullah Əziz kəpdi, onun bilən körüşdüm. O bir paraxot bilən sözüşüb qoyubdu. Bu paraxot ügüllükkə odun marslıq var idikən. Biz ətə keç 11-dən ilgiri Aleksandriyaya berişimiz gerek. İbrahim miyğıda bilinə bilinməz külüb qoydu. O ketmeydiğen bolğa idi. Onun Misir'den ayrılğısı gelmeydi. Ama bunu Fethi'ye etmeyi kızgınlık bilen. Belli, bek yakşı boptu. Ede saat 7'de mağaylı. Sen neresini ekeldin mu? Dedi. Nemini? Bu iki gün hiç kanak iş kılmaylı. Aman eser ilk keti valgın, dedi Fethi. İbrahim bir dilla öngüp açıklandı. Sen bomba bilen partlaş kuş doğru tapımen dep meydan kurgan. Men sana işenge idim. Bizden yine hele vaktimiz var. Ulanın cacısını berip koyaylı. Fethi İbrahim'nin nemişka açıklanğalığın güçlenmeyi kaldı. Üç granat azırak kapsulu taptım. Bırak minince. İbrahim onun sözünü üzüvetti. Neye koydu? Maşında. Karasını. Ondaq nərsini mi maşına koyup koygan var mı? Dikkat kılmışsan yolda partlap getirdi. Tezin açıqı al. Fethi Xuddi Çiraydın işlemini bilgili bulmaydıqan, buyruq düşürmək modasını ustalıq bilen əməlge aşırdıqan İbrahim şumu əməsmu digendek təəccüb bilen onunğa qardı. O nərsən açıq demsən? Qaqlanın közücə şüb çıxıp yürsəm. Bulay verdi, dedi İbrahim keskin halda. Əval o nərsən nemi işiltimiz? Məsləhətləşmədik qoya, dedi Fethi arsallılıq bilən. Mən o nərsən körək, andım bir nemi dey. Fethi ün çıxmadı. İbrahim özünü tutalmayı qalqalıqını belib keçirim soruğan tələbbüzda. Fethi, sən bugüncə əpü qılğın. Toğra, bilivadı mən. Seni köp çarçıdı vəttim. Bırak yenə bir nəc saatdin kin Misirdin kitimən. Fethi'nin könlü yumşidi. O İbrahim'a hürmet ve işenç bilen qarab. İbrahim, sen hata düşünüp kalma. Mən fakat seni bu iki günlü aramğıda ötküsün davadı mən. Sen mu bilisən, ədde harpa. Biz bu başka adamları oxşaş. Hiç qandaq iş kılmay aramalaylı, dedi. O İbrahim'ni təsirlendirmekçi bolğandak küldü. İbrahim'i dostu qarab külüp qoydu ve... Yeytan mübarek bolsun, dedi de öz pikirde çın turduğalığını dostluğa bildiriş üçün cim boldi. O dersen mi açıqay? Öz üyüm bulğandikin kirip çıkıp yürsem, kişilerin dikkatini ancı kuzgumay mən, dedi Abdullah Şöhret. Fethi İbrahim nim deydikin digendek onunğa qardı. Yaxşı gəp, dedi İbrahim. Maşına əzhər meydanda, dedi Fethi açmışını Abdullah Şöhretke sonu etdi. Put quyduğan yarının arka, Tərib edərək bir somqı bar. Həmmə nərsə şunun işi də. İşini etişini unutup qalma. Diqqat qıl. İçi də bir tapancı bar. Abdullah Şöhrət açmışını ilib çıxıb getdi. Öydə İbrahim bilən Fethi qaldı. Şikeylən bir-birgə qarab qoyub, gəb qılsla açıqlab getirdiğandək cim oldurışdı. Kin İbrahim tulumdun toxmaq çıxqandək. Bugün axşam mən Abbasiyə hərbi qazarmısı kirmən, dedi. Fethi gözlerini çekçe etken Fethi qıtıplı kaldı. Andan aralla. Ey, ne ucuğu sen? Engeliye hərbi qazarmısı qandaq girmez. Can bilen oynayışılığın iş bu, dedi. Bu hiç qancı bir işemez. Hiç kim sezmeydi, dedi İbrahim bişinim götürmey. Uyarı kirib nemi qılımız, dedi Fethi tükürgünü yutu bitip. Mən yalğız girmen, dedi İbrahim hatırcam halda. Sen yalğız qazarmı girəmsən? Bu özünü ölümge tutup beriş ko, dedi Fethi. Dəl əksicə,
Yalğız Adem'ge eptik buludu. İşki Adem onay aşkarınıp kalıdı. İbrahim, boldu kıl, dedi Fethi birdem cim turğandı kiyin. Burun kadek bir işkini öldürvessek mu çoğun iş. Gazarmağa kirişine hacet yok. Gazarma sırtıdım iş kılgıl buludu o. İbrahim vesiyet kılvatkandak eğir talepuzda şundak dedi. Biz kılgan işler Engiliye alvaslilerini döldüğümüzden çıkır vetişke kupayı kılmaydı. Bütün devletimizde inkılap bulup, hemmeyle ten hareketke kelse, andın Engiliye alvaslilerini kogul vetiyleyimiz. Bütün memleketini hareketke keltürüş üçün ammini uygutadığan partlaş karakterlik hareketlerini ilip verişimiz gerek. İnkılaptan avantgardı buluşumuz lazım. Şuna men muş işini kılmen. Bugün men bir gazarmığa kirsem, ete bütün memleket miqyası da Engeliye alvaslilerin gazarmısıga kirdiğallar çıkıdı. İşen misen karap dur. Çokum şundak kılam sen, dedi Fethi birden cim turğandan kiyin. Çokum, dedi İbrahim katli halda. Umu buludu. Emdi bu işini başkalar kılsun. Sen mesuliyetin orunda buldun. Kılgan işlerimi köp. Sen Abdurrahim Şükrünü öldürüp bütün memleketini zilzil keltirip ettin. O kupayı kılmaydı. Men yine bazı işlerini kılışım gerek. Her günü digüdek veya yüz berip turğunu yakşı. Men Abbasiye gazarmısını nahaydı pişik bilmen. Men kolga ilinişten burun o yerinin haritisini kolga çürüp inçkilik muzakirleşken şuna inik isim de. Fethi bişini lınştip koyup artık söz kılmadı. İbrahim'nin kararını özgertkili bulmayılgalıqı onunla ayan idi. Abdullah Şöhret, əskerler mürsüge artılığan somkığa oxşaş seyriq birizini somkını kütürüp kirdi. Əzrail'ni tutup əkirgendek onun çırayı tatırıp, kolları titrep ketke idi. O somkını üstelge avaylap koydu da, hodi yinekləp kalğandak çoğunqur uf tartdi. Muşu somku mu? Dedi o belikki bilen pişansdaki terlerini sürtüp durup. Əşu! Dep cevap verdi Fethi orundun kozgalmay. Şunda kılıp bu kıtınlık roman okuşumuz muşergiç boldi. Kilakıtım görseyle hayır okuş. Allah'a emanet.